Ukrayna əsir mübadiləsi çərçivəsində 144 hərbiçisini əsirlikdən geri ala bilib. Onlardan 95-i Mariupol şəhərindəki Azovstalın müdafiəçiləridir. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Rusiyanın Ukrayna hücumu başlayandan bəri bu ən böyük əsir mübadiləsidir. Azad edilən əsirlərdən 43-ü Azov alayının hərbiçiləridir. Milli Qvardiyanın 59, Hərbi Dəniz Qüvvələrinin 30, Silahlı Qüvvələrin 28, Dövlət Sərhəd Xidmətinin 17, Ərazi Müdafiə Qüvvələrinin 9, Ukrayna Milli Polisinin 1 qulluqçusu əsirlikdən azad edilib. Azad edilənlərin 23-ü zabit, 69-u çavuşdu. Əsirlikdən azad edilənlərin ən yaşlısı 65, ən gənci 19 yaşdadır. Əsirlikdən qayıdanların əksəriyyəti ağır yaralıdır.